Çaqqalla yaşayan qurd balasında canavar xisləti axtarmaya bəs. Meşəyə çaqqallar hökm eləyirsə, hər dalan aslana olarmış qəfəs. Sağında çaqqallar, solunda eşşək. Bu görünüş kim deyir, qurdu andırar. Canavar olsa da o görkəmində ya hürər üstünə, ya da anqırar. Eşşəklə yaşayıb ağlayanları qurd kimi de, necə yurd yetişdirər? Bu sözlər boşuna deyilməyib ki, canavar sürüsü qurd yetişdirər. Xəzəri günahkar bilməsən indi. Eşşəklə oturdun və eşşək oldun. Unutma, eşşək də desələr sənə, hərçənd ki dünyaya qurd təklə oldun.